Hər vaxtınız xeyir olsun. Bu qrammatikadan yox, adını Raskurtka qoyduğum sözlərdən başlayacağıq. Və bununla bildirmək istəyirik ki, söz öyrənmək üçün məkan seçiminə ehtiyac yoxdur. Hər vaxtınız xeyir olsun. Məsələ bu dərsdə Azərbaycan dilindən dərs verirəm. Elə bilirsiniz, nə olmaqlarıdır? Xeyr, bu da Raskurtkadır. Bu illərdə daha bir fərqli məkandayıq. İdmandan da sonra nə? Raskurtka. Bu günləri qərara aldıq ki, Raskurtkanın 12-ci dərsini 1-4 gün orta qrupası ilə çəkək. Kevin Potter. Bu gün qərara aldıq ki, siz Raskurtka sözlərini metr spik edilmişsiniz. Həqiqətən elə bir yerdə ki, əvvəlki videolardan başladığınızda var. In the lap of nature. Biz idmanda da sözlər öyrənirik. Gördüyünüz kimi, məni burada rəng, ıqsa, litra, belə gözəl əsərlər afirilir. Bura Azərbaycan Respublikası Prezidenti yanında Dövlət İdarəçilik Akademiyasıdır. Bu metodayı 17-ci dərsdə buradan çəkmək istədik. Raskurtka Molda. Bu illəri səs vermədən sonra istədiyi elə Raskurtkanın 19-cu dərsini elə burada çəkək. Bu günlərdəki qonağımızdır. Xaçmaz şəhər Şəxsiyyətlər Parkındayıq. Biz də keçi qalandıq, yanında oturduq. Amma istədiyi buradan da Raskurtkanın növbəti dərsini çəkəcək. Bilinsin ki, Sumqayıt uşağı göyərçində video çəkməsə günah olar. Bu günləri fərqli yer yox, elə öz dərs dediyimiz adı qədər sizdir.